Salam değerli əziz izləyicilərimiz. Bugünlər Binəqə qəsəbəsində İmam Həsən Məscid küçəsində sizin üçün 2 mərtəbəli 4 otaqlı şəxsi yaşayışlı evin çəkilişinə gəlmişik değerli izləyicilərimiz. Evimizin qiyməti münasib qiymətə deyilir. Təcili satılır. Hal-hazırda evimizin həyətində belə bir söhbətkardır, sonra manqalıdır dostlar. İndi təbii ki yay təzə girib yazdı. Buraları indi təmizləyib oturmaq üçün qəşəng yeridir. Manqalxanasıdır. Yəni şkaflarıdır. Dəyərli dostlar, əl işləridir gözəl. Burada bağ saxlanılıbdır. Bağ nəzərində tutulubdur. Qiyməti də çox münasib qiymətə deyilir. Təcili satılır dostlar. Əşyalı satılır. Yəni əşyasız da danışmaq olar. Qazı, işığı, suyumuz həm Azər sudur dostlar. Yəni gördüyünüz kimi sayğacı da var. Hem de quyu suyu da var değerli izleyicilerimiz. Quyu suyu da əlavə var. Belə bir 2 mərtəbəli, bünövrəsi beton, kəməri beton. Evimizin yan tərəfidir değerli dostlar. Yəni arkasında keçməyə yeri var. Belə bir həyətidir. 3 sotdadır dostlar. 3 sotdadır. Ətraflı sizin üçün çəkirəm ki tam şəkildə hər bir şeyi görəsiz. Bu da evimizin digər yan tərəfidir. Əlavə olaraq ayaq yolusu da var orada. Dostlar göstərə bilərəm. Ayaq yoludur. Keçəcək indi evin içi ilə tanış edəcəm. Qiymət dostlar videonun sonunda deyiləcək. Sizdən xahişim videonun sonucan izləyin. Değerli dostlar, indi keçirik evin içinə. Gördüyünüz kimi belə bir geniş koridorumuz var. Hündür patologdur dostlar. Həqiqətən də çox qəşəng evdir. Sağ tərəfdən yuxarı qalxmaq üçün pilləkəni var. Burada dostlar bizim ayaq yolumuzdur gördüyünüz kimi. Bura bizim hamamdır dostlar. Hamamımızdır. Bəzi evə təmir işləri ehtiyac var. Burada bizim mətbəximizdir. Mətbəximiz də genişdir değerli izləyicilərimiz. Burada bizim hem telefonumuzdur, kombimiz de var, internetimiz de mevcuttur. Burada şkafıdır, yani burada şkaf yığılıbdır. Gördüğünüz gibi. İndi keçsəyən qonaq otağını tanış edeyim. Keçirik, burada bizim böyle bir böyük qonaq otağımız var. Değerli dostlar, həqiqətən də qonaq otağımız çok böyükdür. Yani bir dənə burada banket rahat eləmək olar değerli izləyicilərimiz. Həqiqətən də böyükdür. Patoloku da hündürdür. Tam istədiyiniz qonaq otağınız dostlar. İndi qalxacaq inşallah evimizin 2-ci mərtəbəsinə sizi tanış edəcəm. İnşallah keçən evin 2-ci mərtəbəsinə sizi tanış edeyim. Qalxalım 2-ci mərtəbə ilə sizi tanış edeyim. 2-ci mərtəbəmiz. Kişinizsən? Değerli dostlar, bu da bizim 2-ci mərtəbəmizdir. Yuxarı qalxdığımızda da belə bir geniş koridorumuz var. Bu hissədən balkona çıxmaq üçün yeridir. Değerli dostlar, burada bizim yuxarı mərtəbənin sanitə sanuzelidir. Göstərə bilərəm. Asma tavandır. Burada bir yataq otağıdır. Yəni uşaq otağıdır. Bu bizim 2-ci belə bir geniş yataq otağımız. Bu da bizim 3-cü geniş yataq otağımız. Dostlar, əşyalı 110 minə, əşyasız da 110 mindən gəlib danışa bilərik. Razılaşmaq yolu ilə. Allah alanı satan da xeyir versin. Bu ev sizin ola bilər dostlar. Sağ olun, var olun.